Hörmətli izləyicilər, mən bugün sizinlə göy qutağı bişirəcəm. Göy qutağı bişirmək üçün mən ilk öncə göyləri təmizləmişəm və indi onları yuyuram. Göy qutağına mən keşniş, şüyüd, spanaq, turşəng, göy soğan kimi göylərdən istifadə edirəm. Göyləri yudum, indi isə mən onları doğrayıram. Artıq yağladım, indi isə içində su və duzunu vurub yaxşı qarışdırıram. Şimdi qutağı hazır yıkadan pişirəcəm. Bunu hazır yıkanın içərisine koyub əvvəlcədən ısıtdığım tavada pişirirəm. Videomu beğenip kanalıma abone olmayı unutmayın.